şu gözlüğün. Sallayın ben de bağıştım. Başım karşı. Ne tersin, ne yenirsin? Sağ ol, yakşı olasın. Okuduğun neydi? Sefiller. Oo! Jean Valjean ne yenir? Hiç ne, Jean Valjean bir episkopun evine girip. Sana sabır arzuluyorum. Ağıl arzuluyun onu İbrahim kişi, ağıl. Mütaliye yaxşı şeydi, bildim. Daha 24 saat yok da. Benim deli hərrəməyə halım yoktu. Oxumaqdan ağlı kaçacak. Biraz arvad sözünə qulaq as. Qorxma, heç kimə demərəm. Tarix müəllim də desə ki, sənə az oxu da sözüm yoxdur. Yaxşı kişi, nə verim, hə? Həmşəkindən? Hə. Şuşa qaymağı gəlsin. Nəvələrin payını yaddan çıxarma. Düyü, vəssalam. Qiymət həmşəkidir. Ana, şuşa bizdədir. Kürəm, dərslərlə məşğul ol. Buyur. Sağ ol. De salamat qalın. Hələlik. İbrahim kişi, maskanı tax. Baş üstə. Nə olur, beş şişə qaymağına görə dedim də. Avala, sən görə bilmirsən ki, İbrahim dayı şişədandır. Bu şişə qaymağını dadın ver deyə. Ona görə alır, biz də öz aramızda zarafat daşırıq. Dərs saat getmişsən. Sən gör bilmirsən ki, Şuşa bizdədir ya yox, hə? Bəs onu da niyə axsayır? Ənə düşüb də uşağın üstünə, bilmir də ha. Oo. İbrahim dayı gedib Qarabağda vuruşub, özü könüllü. Ona görə də yaralanıb. Get dərslərini oxu, qoşul ozuma, ikinci dərs başlayır bu onlayn-da. Gör, uşaqlara onlayn dərsini nə öyrədəcək? Nə qanasız, yesiz? Bak bura əla, əla. Bak xəbər çatdıranda canfəşanlıq elə. Başa düşdün? Ola mən atəşfəşanlıq eləyəndir. Bak canfəşanlıq. Normal potensialın var ya sənin. Yox, özüm yox. Potensial... İbrahim dayı, salam mələkim. Ay mələkimə salam. Salam sizi saxlasın. Çox sağ ol İbrahim dayı. Salam Allah da sizi saxlasın. Çəkiliş aparırsınız? Yox İbrahim dayı, çəkdiyimizə baxırıq. Hə. İnşallah sən də baxarsan. Mütləq, mütləq. Salamat ol. Özümə yaxşı bax. Aleykümselam. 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 Selam aleyküm. Aleykümselam. Aleyküm selam. Aleyküm selam. Aleyküm selam. Aleyküm selam. Aleyküm selam.
var. Soğuk olmasana. Tüteye uçal baba. Tüteye uçal. Yine gözün yol çeker. Ora bak. Görürsen o dağın döşünü. Yadında Şuşa'da evimizin kabağındaki dağın yamacı da böyleydi. Yadındadır. Seherler Sabircinin malgarasıyla koyun kuzunu kaldırardık dağın döşüne. Hey! Yadında... Koyun kuzunun melemesi, tüteğin sesi bütün kendi başına götürürdü. Hiç olmasa, hiç olmasa bunlar senin yadındadır. Yadımdadır kardeş. Ağlım kesme. Yadımdadır. Ne diyeyim? Ve senin yadındadır. Hiç olmazsa biz malgaranı satabildik. O kaça kaça düşen o yazıklar nece oldu? Senin yadındadır ay kardeş. Her şey yadımdadır. O gün de Semender bana deyir ki, Şuşa'dan neçə küp kızıl getirmişsin ki, sen o boyda evin, eşiğin, obyektin filan. Allah gözünü doydursun sen ay Semender. Gör bir mənim ne deyir. Semender kimde? Gülmüşsün yetimçesi. Ha da. Ve sen onu diyebilmedin ki, ben o boyda ev, eşi, torpağı koyup gelmişim. Ay, benim neyime lazımdı burada senin bu obyektin, bu evin, eşiğin? Niye demedin ona, ha? Niye demedin, ay Allah senin ne yuvudiysin? Bilirsen niye? Çünkü siz artık böyle yaşamaya alışmışsınız. Siz artık bununla barışmışsınız, he? Ay, o boyda torpaqları, o boydu, eli obanı koydunuz Ermeni dağlarında. Geldiniz buraya, hala benim yanımda bir danışın. Ay kardeş, böyle baş plan sen gidip oturaydın o kişinin yerinde. Ha, bas da, ha, bas da. Eşi, bizim bilmediğimiz çok şeyler var. Sonra diyorsun ki, kişi kardeş gibi yüzüme durursan. Ha, biraz sabırlı ol da. Ne sabır ha? Sabır ile de ha? 30 yılda sabır eylemek ola, ha? Yardına kalsın, ne kadar ki Şuşa alınmayıp, biz bu dünyada hoşbakt olabilmeyeceğiz. Hiç vakit rahat yaşayabilmeyeceğiz. Rahat yaşamak cehennem. Hiç rahat yata da bilmeyeceğiz. Seni bilmiyorum ama benim ruhumum eli kolu kandallı bak buralarda sürenecek. O tarafa, bu tarafa, o tarafa, bu tarafa. Allah hakimler. Ben ne varım ay Allah. Allah.
sana ben ne kadar diyorum ki böyle nazikçeyim ben. Ha? Özüm diyorum, özüm de işitirim ha? Kulak az. Çoktandır senden bir şey soruşmak istiyorum. Yadında da bir mahnı vardı ha. Öyle hey okuyardı ne? Sözleri de vardı dağlar. Şuşan dağlar. Başı tutmalı. Kırmızı kovda. Yaşı tutmalı. Dertle ölmeye. Gelin ölmeye, çatık yumanlay. Gelin ölmeye, çatık yumanlay. Bu ne daşın, bu ne çeneyen. Ölen derdinden onu bilen. Karışma çanda bana barıkıyen. Ay bu ne daşın, bu ne çeneyen. Ölen derdinden. Yaxşı təmizlədin buraları. Əbrani yaxşısız buranı. Bir örüyorum. Təkərləri qaraltmışsan güya. Asaka, sen kanımı niye karaltsan? İki defa dedin, iki defa karaltmışam ben. Bozar be üstüme, lazım gelse laf on defa karaltarsan. Siz hele tez pazar yola verin ki çok maşın götüresiz. Tural! Ay Tural! Tural! Geldim. Gitti. Ha. Bu... Şuala Turalara gitti. Bu şakalatın pulunu kim verecek? O da verir de onu ne kaçın olsun? Çık çatarsan da yine çıkıyor. Öyle çatar ha, öyle çatar ha. Allah sabır versin. Gerek öyle ağzını açın bir. Geciktim ha? He. Çoraba niye ye? Çoraba. Maslahat oraydı. E sen elleri tanımırsan ki bildi alem bildi de. Ya geki kişisi. Siz beni la... Haberçi ile mi size? Haberçi yok. Özü aldatma. Onun gül kimi adı var. Ne kadar verdin? 10. He bala, pul göğden tökülmür ey. Bu maşını hayatta yutsaydın, pis olardı. Pulun da kalardı cibinde. Gördün de oradaki basa bası. Ne teriş değiller. Yukarıda doluydu, değil mi? Hiç oturmağı yer var ki yukarıda. He, benim kül ağlıma. Vaktimde almadım de oranı. Hayatı oranın yeri yakşıdı da. Yakşı da işlediler. He ne yakşı işlediler. Sağda altıda moyka bağlayanlar.
Benim elimde olsa düz 24 saat oran işlederim, pulumu da balta kesmez. Gel bu kişiye ilan dili çıkardıram, değil satmıram. Yer Karabağalı'ndan da buranı sana verip geleceğim. Hey. İbrahim Elim diyor bu. Ha oğlum. Oho İbrahim Elim. Hoş gördün ya kişi. Selamünaleyküm. Hoş günün olsun. Ne var yok? Sağ ol, sağ ol, sağ ol. Lepe yiyirsen mi kabakçı kimi? Sağ ol, sağ ol, çok sağ ol. Ama ben yiyirim. Hele. İbrahim Erli. Yine uşağına inince senden danışırdık. Bo! Salam İbrahim Erli. Salam mı bu, salam. Düşmeyi görüm. Şimdi adam kimi salam bir kişiye. Kişi uşağın eşin olmasın. Salam. İndir et dolu ayakla, git aklın başına gelsin. Geri. Comcuk elinde kalmışık da. Buyur. Kişi uşağı niye... Niye perteleşsin? Şu galetidir, o senin kişiğin. Yürüyorum Erli'yim. Şimdi o abiyekliğine basadın sana, iyi kardeşine. Özel amızda çok uzattın ha, çok. Aysem Ender. Hı. Ben meğer diyorum ki satmıyorum. He. Sadece diyorum ki Karabağ alnında satacağım. El olmadı. He, dedi ne satmıram, ne satmıram neter olur. Bu. Aysem Ender. Kişinin sözü iptir olar. Dediğim satacağım. Vessalam. Kişi. Gel sen bu Karabağ'ın alınmasın. Mars'ta hayatın olmasıyla değiş. Canım için o daha real ve inandırır. Aysem Ender sabırlı ol. Yaşadı selamet kal. Çok incidirsen hemen laf çok. Şehre gidersen yaparım ne senin maşından? Piyazı getirem. Hiç olmasa... Hiç olmasa baskata. Hacı. Alo. Çat. Necəsən mama qurban? Yemək yeməmsən? Niyə bala iki yumurtanı bir-birinə vurub yemək çətindir? Maman ölsün. Mən necə gəlim maman ölsün? Babanı burada qoyub necə gəl? Züleyha. Züleyha babana baxan olsaydı mənim burada nə ölüm var idi? Yaxşı mama qurban, yaxşı. Oldu, oldu. Öpürəm. Sağ ol, sağ ol. Nədə? Züleyha. Nə başını yerləyirsən o pürjünün it oyuncaqlar kimi? Nəyə yalan dedim? Badam, onsuz da hamı səni tanıyır. Öyrəşmişik. O qızın beynini niyə doldurursa, mən onu neynəmişəm ki? As, birincisi qız mənimdir, özüm bilərəm, yaxşıyırım. İkincisi də başa düşmürəm, nə olub as mənə? Sən də oradan kənardan özünü görmürsən. Züleyha, məni özümdən çıxartma. Dayan bir dəqiqə. Can, bibin ürəkləri, bibin sizə qurban olur. Gəlin bura, gəlin bura mənim ağıllı balalarım. Gəlin bura, gəlin siz burada oynayın, bibinin ürəkləri, nazlı qızlarım. Öpürəm sizi, gözümün işıqlar. Siz burada oynayın, bir dəqiqə gəlirəm. Nə dedin az? Dedim bütün kət məni yaxşı tanıyır. Özü də çox yaxşı tanıyır. Züleyha, mən sənə axırıncı dəfə xəbərdarlıq edirəm. Nə olub az? Səhər-səhər nə səsi atmısan başıma? Bax, belə qardaşı olanın sənin kimi də gəlini olacaq da. Bu yadın yanında niyə ağzımın qatığını dağıdıb mənim də ağzımı açdırırsan? Badam! Danışığıma fikir ver, tonu bu da sal aşağı. Qonşular səsimizi eşidir. Cəhənnəmə eşitsin. Çox elə mənə qonşu lazımdır. Vayna oturum qonşunun. Qonşu getsin, öz dərdini çəksin. Tualetə gedəndə bütün kəndə yayılır səsi. Badam, sənə də çay gətirim mən. Az nə yüz var istəyə qoyum sənə az? Sən gətirin çay, təpəvə deysin. Mənə yox, ondansa gündə bircə dəfə mənim atama çay gətir. Az nə giş deyirsən sən? Atava artıq əski söz deyən var bu evdə, aranı niyə qatırsan? Bilirsən nə var badam? Sən bu evə gəlməyənə qədər bir dəfə də burada söz-söhbət olmurdu. Dayı, bağışda da. Qardaşım bir qələt deyilib, məni alıb. Halan qızını yox, keç günahından. Qızın hikkəsini görürsən də, görürsən də sən arvadımın hikkəsini. Az qələti sən əbəd əcdadın eyni. Badam! Dedim danışıqma fikir ver. Ay, sizin sabahınız xeyir. Sabahınız xeyir. Baba! Can baba, baba sizin qadınıza alsın. Sen görün burada ne var görün. Hop! Bu senin. Bu da senin.
Çok sağ ol baba. Nuş olsun. Buyurun. Çok sağ ol kızım. Her gün seni herbiciğinde gördüğüm için o gün kaçtığında görende tanımadım. Neredeydin? Evet, şu Emingil tarafta fırlanırdım. Yine dalaşırdılar. Sesküllere heyete gelirdi. İşte onları fikir miyim? Allah'ın sür söhbeti kurtaran değil. Ay oğlum. Sen fikirleme ya. Bakma kızımı da Züleyha'nı da çok yakışı tanıyorum. Her ikisi benim bağlarımdır. Ama senin məsləhətin var. Sen onların söhbətinə qarışma. Mümkün daxilində çalış ki, onları sakitləşdirəsin. Yaxşı. Yaxşı, o... Moyka için ne salacaktın? Ne oldu? Ha, Bahadır burada. Türkiye'den vuracağım. O da şimdi pandemiye göre yollar bağlıdır, gelip gelmeye olmur. Yollar açılsın, ilkin reis de getirdireceğim bura. Daha uzun bilersin. Moyka senindir. İsteyersen işletersen, istemezsen... Satarsan o Səməndərə. Daha baş beynimi aparıb köpəyə oğlu. Sən narahat olma, mən oyuna məsələmi həll eləyərəm. Səmən tərpənim. Sən Allahın maskanı tax. Ay oğul, arxayın ol. Yaxşı adam heç nə olmaz. Görürsən də, pandemiya başımızı oynatır. İçər bıraxmırlar, gələk bağışlayasın. Necəsən? Normal. Kişi necədir? Pis deyil. 12-ci dəfə evlənmək xəbərini eşidəndən hamımız şokdayıq. Amma neyim, o xoşbəxtdir. Heç nə də deyə bilmərəm. Ək, mən sənə atamı yox, öz atamı soruşuram. İbrahim dayım. Əh. Geç eyleş. Gel eyleş. İbrahim dayı salamattı. Narahat olma. Ama təəssüf ki komadadır. Covid. Üstelik de ürək xəstə adam. Aləm deyib bir-birinə. Sabah hər şey aydın olacaq. Komadan çıxma şansı var. Hı? Düzündür.
Demek böyle, komadan çıkan da olur, çıkmayan da olur. Ama biz ümidimizi yitirmirik. Elimizden ne gelirse eləyirik. Sen dedevi, ben öz dedemden az istemirəm. Elimizden ne gelirse eləmişik, eləyirik, el eləyəcəyidir. Bir de biz sinif yoldaşı deyil ya, kardeş. Bu yine neçəsi deyil? 26 sentyabr. Bu gece saat 00:00'dan itibaren Azerbaycan'ın bütün arazisinde hərbi vəziyyət elan edilir. Denilen yolla bu torpağı biz alacağız. Herkes bunu bilsin. Bəzi torpaqlarımız işğaldan azad olmuş. İti qovan kimi qovuruq onlar. Murov zirvesi azad oldu. Ne oldu Paşinyan? Demir yumruğla düşmenin başını yedin. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Burada yalnız vacib olan dermanları yazmışam. Hamısını alarsınız. Nəyə başa düşməsəz, zəng eləyin. Yaxşı. İndi mənə diqqətlə qulaq asın. Ürəyi çox zəifdir. Ona həyəcanlanmaq, qorxmaq, narahat olmaq olmaz. Onun komadan ayılmağı özü bir möcüzədir. Nə gizlədim? İndi demək olar. Oturun, durun, şükür edin. Əlbəttə, çox şükür, min şükür. Bir də mənə bax, Rüfət, bilirsən də, atam komaya düşəndə hələ müharibə başlamamışdı. Hə, elə onu deyəcəkdim. Şuşanın alınmağı barədə bir kəlmə də. Olmaz. Bu xəbəri biz normal adamlar eşidəndə şoka düşdük. O ki, qalaq xəstə adam. Qətiyyən olmaz. Yaxşı, bəs biz indi neyiniyək? Neyiniyək deyəndə ki, demeyin de hələlik. Sonra getirersiniz yanıma. Baxarıq, muayene eləyərik, kardiyoqramasına baxarıq. Görsək ki, səhhətində yaxşılaşma var. Yavaş-yavaş deyərik. Nədir? Yaxşı. Bugündən onu evə yazdım. Burada həkimlərdən, xəstələrdən də nəsə işidə bilər. Bir də ki, mənim özümün də hulqumum yox deyə. Bir də gördün, özüm açdım, hər şeyi dedim. Hə, badam, məni ki tanıyırsan? Əlbəttə tanıyıram, səni tanımayana nələt. Yaxşı, Əfqan necədir, zəng eləyir? Yaxşıdır, zəng eləyir, elə bayaq danışdım. Dedim ona ki, atanı evə buraxacaqlar, elə sevindi uşaq kimi. Bir də qurban sənə, zəhmət deyilsə, biraz keçmiş özün də zəng elə onunla danış, onu rahatlaşdır. Yaman narahatdır yazıq. Hə, yaxşı, zəng eləyərəm. Yaxşı. Bunlar özləriyle yaşadıkları evleri belə aparırlar. Üzür istəyirəm, çox üzür istəyirəm. Unitazı belə söküm aparırlar, Deyirəm şərəfsizlərə bax, əsas arxalarım fikirləşirlər. Elnur, təzilə müasir, modern bir səviyyəli çay dəstgahı fikirləşmisiniz? Modern, adi dəstgahdır da. Bunlar nə tərişdir? Bu cəmat bilməsin ki, qarşıdan təzil gəlir. Buralara bir əl gəzdirin, səlqə saman yaradın. Balaca o yol qıvarırlı, onların ərəsindən bir dənə qoyunmuş yolların üstünə. O şaxta babadır, qar qızdır, o öküz kuklasıdır, onlardan düzün bura. Sarfetkalar götürülürsə yazdırın. Köhnə il, sənə yaxşı yol, təzə 2021-ci il, xoş gəlmişsən. Çətindir bunlar eləmək. Amma evi yoxdur. Qoy İbrahim əlim birazcə da babaqdaşdın. Özüm burada rəis olandan sonra qaydalar yaradacam. Onda bilərsiz işləmək nətər olur. Rəis? Nətər yəni rəis? Sən rəis bilmirsən nətər olur. İbrahim əlim çoxdan mənə demişdi ki, Qarabağ alınsın, buranı satacam sənə. İbrahim də kişi adamdır. Sözünü eləyən adamdır. Deyibsə mənə satacaq, ayrı adamı yox. Odur ki, deyirəm. İndidən özünüzü mənə öyrəşdirin, mənim qaydalarıma, sonra sizə çətin olmasın. Bu limonu da tək-tək doğra və çaydan qabaq gəlir şöfrəyə. Ola, bu da şöfrə bir maddəsin.
İki ayda komada kalma olar. Mesela Efkan orada da. Efkan hele gelmeyip ki. Ben de bilirim ki gelmeyip. Soruşam ki harada da. Hayata gelin demek istedi ki Efkan hele Türkiye'den gelmeyip. Ne almağa geçmişti bilmiyorum. Yadıma düştü, yadıma düştü. Moika için ne alacaktı? Kızım bana telefonu ver oradan sen gelin görüm. Vaziyeti necədir, ne inir? Telefon ata ona zəng də çatmır hələ. Türkiyədə nömrə də almayıb. Sən danışa bilməyəcəksən onunla. Hə, düz deyir. Amma sən narahat olma ata. Dünən mənə dostunun nömrəsinə mesaj atmışdı ki, narahat olmayın, hər şey yaxşıdır. Sağ-salamat gəlib çatmışam Türkiyəyə. Hə, bax elə dedi. Dedi, əladır, hər şey yaxşıdır. Hələ bildi ki, sən də sağalmışsan. Səni evə çıxartdığımızı dedim ona. İnan, uşaq kimi sevindi. Bir də sənin o sevdiyin mahnı varı. Deyəm, dəqiqə, deyəm. Ata, çayın soyudusa təzəliyim. Ya, çok sağ ol kızım, sağ ol. Salam ayıp adam. Salam. Geldim görüm İbrahim Mellim ne inir olar? Atam yatıp sen benderim atam yatıp. Atam 3 ay yattı bes elemedi hele yine yatır. Ben de geldim şart haber ona üzüm diyeyim. Girsen kızım dedem bana söz vermişti ki ne vakit eşitsen ki. Ay sen benderim yok şu da bildi. Atam söz verip üstünde duran kişiydi. Ama indi yok da olar. Olar. Sağ ol. Yastığı yüngül olsun tez sağalsın. Sağ ol. Sağ ol. Bir de birazdan belediyen yığınca yanınızda da gelesiniz öyle mi? Bilir ki özümüz giyinip geleceksen git. Sağ ol. Yaxşı. Sağ ol. Ay Can. Derim belki öyle iclas da deyik. Neyi? Az deyik ki İbrahim müəllimin gəlini səydi. Atarın axırıncı vagonudur. Ona hər şey geç çatır. Deyək mi? De, yaxşı da adamın ne çatmadı mənə? Nəyi deyək? Az qutur. Qeyin əlini yolda sən hər şeyi başa salacağım. Can ay qardaş, can. Bacın özünü, bacın. Amin. Deyə də bilmirəm. Kəndimizin bələdiyyəsi Ramiz müəllim. Buyurun. Bravo. Sağ ol, sağ ol, sağ ol. Çox sağ olun yoldaşlar. Hər vaxtımız xeyir olsun. Maşallah görürəm, bütün kənd buradadır. Bilirəm, 300 adamsız ona görə uzun danışmayacağım. Bilirsiniz ki, bu virus bütün ölkəni, ölkə nədir? Bütün dünyanı öz ağuşuna alıb. Ona görə sizdən birinci xahişim, ikinci tələbim budur ki, şəxsi gigiyena qaydalarına əməl edirsiniz. Bir sözlə, hamı qaydalara əməl eləməlidir ki, yeni ili sağlam qarşılayaq. Böyük sevinclə qarşılayaq. Öz də bu yeni il elə belə yeni il deyil ha. Bu yeni il o biri yeni illərdən fərqlənir. Çünki biz ərazi bütövlüyümüzü təmin elədiyimiz bayramı qeyd edirik. Evet. Qarabağın azadlığını evet. Qeyd edirik. Şuşamızı qeyd edirik. Evet. Eşq olsun tarix yazan ordumuza evet. Və bu ordumuzun sərkərdəsi Müzəffər Ali Başkomandan cənab İlham Əliyevə. Çox sağ olun, çox sağ olun. Özünüzü qoruyun. Madam ki, bütün kənd buradadır, mənə elə gəlir ki, məni hamı eşitdi. Elədir, Natiq müəllim? Düzdür, hamı buradadır. Bir-iki nəfərdən başqa. Həh, onların da bütün qovma əqrabası buradadır. Xəbəri çatdıralım. Aydın da, hə. Üzr istəyirəm, olar. Buyurun, xanım, buyurun. Təşəkkür edirəm. Çox hörmətli Ramiz müəllim. Biz bilirik ki, sizin vəzifəniz xalqa xidmət etməkdir. Əlbəttə. Elə buna görə də bir məsələ ilə bağlı sizi narahat etmək istəyirəm. Buyurun. Bilirsiniz ki, mənim atam əməkdar müəllim, İbrahim müəllim bu yaxınlarda komadan ayrılıb. Bəli, xəbərimiz var, gözümüz aydın olsun. Özü də bildiyim qədər siz şadansız. Deməli, sizin üçün iki qat bayramdır. Bəli, çox sağ olun. Amma çox təəssüf ki, biz bu bayramı elə də ürəklə qeyd edə bilmirik. Səbəbi də atamın komadan yenicə ayılmağıdır. Həkimin göstərişi ilə gərəkdir ki, bu olanları ürəyinin zəif olduğuna görə bir müddət ondan gizlədək. Ona görə də sizdən və burada eləşənlərdən ricam var. Mümkündürsə bu xəbəri
müəyyən müddət atamdan gizli saxlamalıyıq. Hər şey mümkündür, axı nə də gizlətmələr. Bunun televizoru var, radiosu var. Bütün kənd bayraqlarla bəzədilib. Bütün kəndə qəhrəman əskərlərimizin şəkilləri yapışdırılıb. Bunu biz necə gizlədə bilərik? Mümkün deyil, mümkün deyil, mümkün deyil, mümkün deyil, mümkün deyil. Ramiz müəllim, deyəsən sən bu xəbəri ciddi nəzərə almırsan. Niyə? Birincisi, mənim ölkəmdə yaşayan bütün xalqlara mənim canım qurban. Xüsusən də kənd cəmatımıza. Söhbət verirsən nədən gedir? Söhbət bir nəfəri xəstəlikdən xilas eləməkdən gedir. Onu bilirsən, o bir nəfər elə belə adam deyil. O bir nəfər İbrahim müəllimdir. Biz onu qorumalıyıq, qoruyacaq da. Halaldır, bilgin də. İbrahim müəllim mənə elə bir yaxşılıq eləyib ki, elə bir yaxşılıq eləyib ki, onu heç kim eləməzdi, amma İbrahim müəllim elədi. Mən orta məktəbdə oxuyanda məni məktəbdən qovdu. Mən sonra böyüyüb, getdim biznesmen oldum. Yoxsa məktəbdə oxusaydım, gedib müəllim olacaqdım, dağda kəsəkdə gedib kiməsə dərs deyəcəkdim. Mən İbrahim müəllimə borcluyam, onu çox istəyirəm. Mən ona heç də deməyəcəm, öz ürəyimdə bu sirri saxlayacaq. Abi, yaxşı deyəmə, də otur. Dəyən görüm. Deyandım. Abi, mən bu işə razı. Özüm də bu işə qoşuluram, bütün atımdan, ulağımdan bir yerdə. Yaxşı, yaxşı, sakit olun. İbrahim müəllim bizim axsaqqalımızdır, ona görə nə lazımdırsa hər şey eləyəcəyik. Siz də öz üzərinizə düşəni eləyin zəhmət olmasa. Mən sizinlə fəxr eləyirəm, həmrəyliyiniz sözdə deyil, əməldə də özünü göstərir. Var olun, halal olsun sizə. Bravo, əşk olsun, əşk olsun! Oturaşsanız. Şey oğlu şey, acından öğretsene sen. Ne ben de biliyorum. Ha kızlar, ne vaxta kadar gizledeceksiniz? Rüvet həkimlə danışmışıq, deyir bir hafta zada müayene eləyərik. Nirəllə iş olsa onu deyərik. İndi məcburuq da ona kadar gizledek. Hə də, qadan alma Aysülü, neyiniyək? Bizim də bir dən atamız var da, qurban sənə, gəlir onu qoruyaq, qədrini bilək. Az! Ah, sizi verənə şükür, ha, qızlar. Az bu nə can deyib, can eşitməkdir, bu nə mehribançılıqdır? Siz də millətimiz həmrək olanı, gəlin baldız, can deyib, can eşitirsiniz. Yeni edəm. Heç nə almağım gəlmir, ha, heç nə almağım gəlmir. Amma yaxşı edirsiniz, belə yaxşıdır. Nə olmaz, olmaz. Ceyhun dükkanı bağlayıb. Dedi ki, bağlayıb gedim İbrahim dayıya baş çəkəcəm. Geçsin də, kişinin də başı biraz qatışar. Az ki, az! Nə başı qatışar? İclasda yox uydu Ceyhun. Gedib hər şey İbrahim dayıya danışacaq. Evimiz yıxıldı, sizin bizim evimiz yıxıldı. Allah! Ceyhun! Qəzət yalmazdan, qaçın! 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 O Ceyhun, sən nə danışırsan? O ki, sən nə deyirsən? Bas olmaz, bunu danışır. Vallahi İbrahim dayı, bilmirəm nə danışır. Ata, sən yaxşısan. Qurban olun, nə olar əsəbləşmə, yaxşı? Şahil qızım, əsəbləşmə demək asaddır. Neynədim, mən nə qayırdım İbrahim? Vallahi biz danışırdı. Ha, mənim qirayətçiyim. Am mənim mütaliyə dəlim. Necə yəni səfirlər o deyil? Hə? Aki, sən o dünya yazıçılarından, dünya ədiblərindən ağıllısan, hə? Hə, Lev Tolstoy. O gün əcə baxır mənə. Aki, sənə Lev Tolstoy deyirəm, o deyir ki, səfirlər Fransız ədəbiyyatının ən yaxşı romanıdır. Sən isə deyirsən, o deyil. Yox, get sən Şəngülüm Nəzzətdən oxu. Hüqo sənlik deyil. Başımdan ağrı tut deyə sən öləsən. İbrahim bəy, belə də olmur axı, belə də olmur. Mən başa düşürəm, bir qələt deyiləmişəm, bir qələt deyiləmişəm. Amma gəlin biraz. Atmosferi dəyişmək üçün bir şad xəbər deyim sizə, başınızın ağrısı da keçsin. Siz bilirsiniz ki, biz... Ceyhun! Dur, dur, ayıqam,
deyiriz o. Akış görsen sohbet edelim. Şamat, şat haber deme. Dur, dur, dur. Dur deyirler, dur da. Şimdi bizim var, ev yığıştıracağım. Düş, ayakkabılarını giy. Ay İbrahim dayı, sen Allah bağışla. Deyirdim bu bir gün deli olacak. Deli olup da, deli olup. Düş kabahma. Ha kızlar, sen biraz çobut oldu ya. Köbut da dolmadı, gorette olsun. Gülsen gic gic danışır. Ha kimse nene değil. Demeyip yorulmak olmaz. Olmaz. Ya şu televizyon pultu aradadır. Gereç televizyonda ne var mı yok? Harada olur, harada olmuşsun. Hayatta televizyonu ne inir sana? Sana olmaz. Şu adı baştan ayağa. He, hem de git televizyonun pultunu daşı kurtarıp. Sabah mağazaya giden de ilk iş senin pultuva daş almak olacak. Yaxşı radyonu ver. Radyo? Radyo... Radyonun antenası harap olup vermişsem usta düzeltsin. Hamısına yaxşı dərmandır. Dərmanlarını atırsan, geç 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 sıraya gelirsin. Atırsan, yine dərman al. Laf orada burası, yemek kişi buna. Ha ha, vur geçsin. Ama sonra gurulama ha. Onsuz da benim baktımdan vahtı yuduzduran kimi yağış yağır. Hadi. Havadan mısmırığını sallayıp. Onda tekerlerini kalatmayayım da bunun ben. Ha yok, ihtiyacı yoktu. Öyle bir tane naforla köpüğü vur geçsin, meseleyir. Ama ihtiyatlı ol ha. He bu. Kıratın neticesi de samolyottu, samolyot. Attı öyle. Bir de gördün dırmaçtı. Güzel eğir bu. He, mezelenme he. İşin gör. Sizden de zarafat eləmək olmur. Tamam, tüm sənə zarafat eləyirsən. Gələsən, bir, iki, üç dənə bak. Gel, yem, yem. Salam verməyə tamaşasılar, hal-hazırda... Salam verməyə tamaşasılar, hal-hazırda hadisə yerindəyi və bildiyiz kimi qoyunlar arasında yaranan münaşiqə nəticəsində... Müşavirə, müşavirə. Müşavirə nəticəsində... Qoyunlar itkin düşmüşdü və biz məşhur balıqillərin səyi nəticəsində Ərpaşa dayının qoyunları tapılmışdı. Gözünüz aydın olsun. Hal-hazırda studiya bağlanırıq. Salam hörmətli televiziya tamaşaçıları. Gördüyünüz kimi bizim tanınmış blogger, bölgə bloggerimiz tərəfindən Ərpaşa dayının qoyunları tapılmışdı və yiyəsinə sağ salamat çatdırılır. Bizdən ayrılmayın, idman xəbərlərində görüşərik. Bağlarımı öz-özə darıxdırmayın. Ay, salam. Ay, salam uşaqlar, necəsiz? Salam bacım. Sağ ol. Nə yaxşı sizi gördüm, sizə bir işim düşüb. Ay, nə olar ki, insan insana şiş düşər də. Biz, hə, buyur, buyur. Gör, nə deyirəm, biz necə eləyək ki, maşallah, siz bütün günü televizordasınız, çəkirsiniz, reklam eləyirsiniz, paylaşırsınız. Deməli, belə, biz də bu televizorda istəyirəm ki, öz istədiyimiz xəbərlər geçsin efirə. Nətər eləyə bunu? O, şeydə... Putna, putna. Hədə həm də baterik olsun ki, basanda işləsin də o. Nə yaxşı dediniz, da bunu da bilməyəcəm mən. Ay bala, deyirəm ki, istəyirəm televizorda doğruçu xəbərlər yox da, əsli yox. Bizim istədiyimiz xəbərlər geçsin efirə. Bu İbrahim müəllim məsələsinə görə deyirəm də, bilirsiniz ki, həqiqəti bilsə də aləm qarışacaq. Güldü də, güldü. Biz bazararıq bu işi. Ağaç, bazarı bilərik də. Eləyərik, də eləyərik, eləyərik. Hə, axır əvvəl eləməli idi. Oydu, çox sağ olun, bir dənə sizə uşaqlar. Sənə rizad var, mövzu var. Hə, deyən, yəni, məşanım hardandır bu, diyafragmanın zadım var bu, rejim nətərdir. Hə, bu profesionallığı bir nümeri bu. Alınlar, uşaqlar. Alınlar, amma bax tələ bir. Hə, da hanım, o tereşkadan asın, də başa dönüm o. Nətə? Tereşkadan, ya. Şeydə, ya. İki sahada material səndədir. Salam, ay qonşu. Hə, salam, salam, İrbam ki. Həməşə ayaq üstə. Sağ ol. Bak, nətərsən? Şükür, şükür Allah. Allah köməyin olsun. Sağ ol. Hazır da, sağ qal. Ay, sağ... Aho. Bu nədir, hə? Həm olur. Deyəsən, axı... Bu atın naporu çox oldu axı. Bir deyirdin, qıratın nəticəsidir bu. Bu əməlli başlatıb iş ki, hə? Səni tür. Tut görmə, hə? Gəl görmə, samalyo. İbrahim məlli. Həmişə ayaq üstə. Necəsiz? Çox sağ ol, abala.
Yaxşılaşıram. Sizdə nə var mənim? Əfqan Türkiyədədir. Girib gələ bilmir. Girim, gəlim, görüm, neynirsiniz? Yaxşılıqdır. Nə oldu, abala? Sözdə adam oxşayırsan. Sabır, indi partlayacaq. Bizim çay nə oldu, qardaş? Bir dəqiqə, 5 saat də gözləyirsən, biraz tez elə. Fikir verməyin, qardaş, bir dəqiqə. Elnur, sən olur bağızı bunu da ağlarım sən. Nə olub, hə? Nə məsələ? Əzami, papamın canı az qalıb ürəyim ağzıma çıxın. Qoy deyim, mən də bu cür xəstəyim, bəri özümü saxlaya bilmirəm. Mənə də başa düşsən, nə olar? Bir dənə şu deyim, deyəm, sən öl, bir dənə şu deyim, dayanıram. Özüm ölüm sənə ayağından asarım, bak ki, sənin başın xarabdır. Neynirsən sən? Ağlı ol, ağlı ol. Nə olar? Hər şey yaxşı olur. Can, bir az özünü pis eləyirdi, düzəlir indi, düzəlir. Hər şey yaxşı olmuş olsun, çayız üçün. Hörmətli tamaşaçılar, Respublikanın bir nömrəli bloqerlərinin təqdimatında xəbərlərə baxırsınız. Mən də öz adımdan sizləri salamlayıram, hörmətli tamaşaçılar. İndi isə keçək günün əsas xəbərlərinə. Bəli, əziz tamaşaçılar. İndi isə mən sizə döyüş bölgəsindən xəbərlərimi çatdıracağım. Qulağınız bizdə olsun. Hal-hazırda qızğın olaraq döyüşlər gedir. Bir qarış da irəliyə bilməmişik. Hətta Şuşanı belə ala bilməmişik. Gələcək, şapalaq, gələcək. Bizdən ayrılmayın. Daim fikriniz, diqqətiniz bizdə olsun. Birazdan isə iqtisadiyyat xəbərlərinə bağlanırıq. Bizdən ayrılmayın. Ayə, gecələmə gələ sadəyim mən. Gətir mən borcumu qaytardan, ha? Hörmətli tamaşaçılar, dərhal keçirik valyuta məzəmməsinə. Nədən? Məzəmmətinə. Dilim qatdalandı, su iç, su iç. Məzəmməti. Hə, buna bax, əki, xəbəri belə çatdırırlar. Geyim öz yerində, fon öz yerində. Papanış qına bax. Nə bax, nə bax, mən danışma bax, mən danışma bax. Qəti qüsur yox, demkir versəm. Hə, ki, verin. Amma qulaq az, elə bir nəsə çatmır, hə? Nəyimiz çatmır, qardaş, yeməyimiz var, içməyimiz var. Hə, onu demir, hə. Qrafini düz qoymamış. Nə qoyum qrafini? Vedrə qoyum, qardaş. Vedrə qoyacaq. Adı gec-gec danışmayın. Vedrə, yox bir daha nələr. Siz gedin elə TikTokunuzu çəkin. Mənim üçün xəbər aparacaqlar. Sizə xəbər aparan ola. Çıxın bəhərə. Çox sağ ol. Ayıb deyəsən. Mənə? Bəli, sənə ayıb. Qadın qadınlığı ilə olsun. Dən görüm, abizə deyir. Biz bütün cəmaatçan deyir, biz nətər məşhur bloqeri. Çox bayra, nəsən? Bloqeri. Kimsiz? Bloqerdə. Qatlanandı bilir. Bloqerdə. Bayra, qaç görmə. Gəl, gəl, gəl. Bayra, gəl, gəl. Bayra, gəl, gəl. Ayıb olsun. Ayıb olsun. Çıxı bayra, ayıbsı olsun. Boş-boş danışırlar elə. Ayıb olsun sən. Gördün? Gördün sən onların sifətini? Hələ mənim üçün xəbər aparıcısı olmaq istəyirlər. Yaxşı, əsəbləşmə. İndi düşünəyə görə nə eləmək lazımdır? Nə eləyəyibiz? Nə bilmək, ağlıma da işin gəlmək, bütün əsəbləşdim, beynim qarışdı bir-birinə. Ağlıma da işin gəlmək, nə eləyəcəyibiz mən? Beynim qarışdı bir-birinə. Mənə bax. Bizim bu Zahid var, onun bacısı oğlu var. Şadıq sarayında operatorun köməkçisidir. Az köməkçi nədir sən? Bəs o şunur daşıyan gədən deyirsən. Az yenə başladın sən. Deyirəm, bir zəlonu zəng eləyin, bəlkə ondan səyləyə bilər. Neyəcək o, neyəcək o şunur daşıyandı? Yəni gözdə. Alo? Salam qadan alım, necəsən? Salam Züleyxa bibi, nətərsən? Sağ ol, qanam, yaxşıyam. Sən yenə o operator köməkçisi işləyirsən? Yox, bibican. Toy var ki, nəsə çəkək. Bir nə bağışda, Züleyxa bibi, bir nə gözdə. Murtuza! Ay, Murtuza!
Yığıram ha kabiri. Kurtardın şu. Yok, yıkma, yıkma. He, yaxşı, yaxşı, yaxşı. Alo, bağışla ya Züleyha abi, eşidirəm. Qadan, sənə işim düşüb mənim. Deyirəm, bəlkə televiziyada sənin bir tanışın ola. Bizə bir nömrə lazımdır oradan. Tanış. Bir nəfər var. Gözlə bir onu yığım, danışım, sonra sarı xəbər edərəm, yaxşı? Hə, yaxşı bilirsən, yaxşı. Ol, ol, sağ. Nə danışır? Maraqlıdır. Hı-hı. Ben mümkün olmayan çok layihələr eləmişəm çünkü əziz elə belə prodüser deyil. Yəqin bana da bir şey fikirləşərəm. Sabah səni yığacağım. Dadaş müəllim, deyirəm yeni ildir. Bəlkə qonorarımı artırasız. Yuba, dedim axı yox, uzatma. Yaxşı. Salam, olar? Nə lazım idi? Zəhmət olmasa 2 kilo mandarin çəkərdiniz. Dadaş məlimdən görüşmək istəyirəm. Doğrudan. Elə bilirsiniz belə asandı. Siz gəldiniz, keçdiniz, görüşdünüz. Camat aylarla növbəsini gözləyirəm. Hə də, görmürsən ki, dəyəzin arasında arzu tuturam. Hə də, belə inanclar vız deyə bizi yıxacaq. Bəli, dadaş müəllim. Luba, mən biraz fikirləşirəm ki, sənin maaşını bir 50% qaldırmaq olar. Doğrudan, dadaş müəllim. Çox sağ olun. Sizin də yeniniz mübarək. Sənlə bahəm, Luba. Hə, bir də Əzizə də yanıma gəlsin. Yaxşı. Dadaş müəllim, sən gözləyir. Gən də başladınız bu oyunla biz, ha? Mən Azizi çağırmışdım. Dadaş mənim, bağışlanma, mənim üçün çox vacibdir. Nə olar? Tale elə gətirdi ki, siz Əziz gəldiniz. Olsun. Eşidirəm, nə olub, nə məsələdir? Deməli, bir kişi var. Şuşalıdır. Elnur! Oradan radyonu bura ver. Onu deyəcəkdim, eşitdim bu... Fərxın üçə mi oldu, hə, onlarla? Nə yaxşı. Üçdən oldu. Maşallah, maşallah. Üç dənə. Adları da maraqlıydı. Rəşadət. Müzəffər. Aysa, Rəşadət, Müzəffər. Bir də... Ali baş komanda. Bir uşağın adı. Ali baş komanda. Gülmək də olmur. Hayırlar. Radyonu bura ver. Buyur, kişi. Hara qulaq asırsan? 90 FM. Hə, Fatih ilə rəvam. Qəşək aparırlar. Acı həqiqət və şirin yalan. Nə vaxt və niyə yalan danışmırsınız, amma bundan utanmırsınız. Çünki səbəbi olur. Bugünə mövzumuz budur, zənglərinizi gözləyirik. Fikirləriniz bizə maraq. Qəşək. Şən günün olsun. Alo. Beləliklə, yalanla bağlı mövzumuza ilk telefon zəngi xəttə Elnurdur. Salam, Fatih. Salam, Rəvam. Deməli, bizim kənddə bir kişi komaya düşmüşdü. Bizim onun səsindəyim. Əzizim, bunun COVID virusu ilə əlaqəsi var idi. Çünki bildiyimiz qədər nadir hallarda olsa da belə, belə bir şey mümkündür. Yəni, deməyin ki, burada da günahkar... Bəli, tamamilə doğru. Bu hadisə də müharibənin başlamasından düz bir gün əvvəl. Aha, deməli, sentyabrın 26-sı kişi komaya düşüb, 27-sində də dislokasiya başlayıb. Haydi! Ayıq ol, get sudan qatdan iç də, heç nə eşitməyəm axı! Ayıq ol! Axı, mən qulaq asıram, ə? Branda, ataşehir yazmışam, deyim sənə. Sonra, sonra. Deyir, sənə elə gələmiş. Sonra!
Mən qulaq asıram. Sən Allah incimə də. Və biz də vətəndaş olaraq çalışırıq kişini aldadaq. Kişinin adı... Tap görüm kimdi. Ay tap görüm kimdi. Ayıl o! Tap görüm kimdi. Tap görüm kimdi. Bu ne deməkdir? Kim deməkdir? Adamı gözünü tutarlar da, qulağımı ne tutursan? Bu ne zarafatdır? Qəhrəman qazilərimiz... İnşallah, ne baş verir? Heç nə, heç nə. Heç nə. Biz mümkün qədər çalışırıq gizlədək. Çünki... Siz elə bir harasa tələsirsiniz, nədir? Çünki məni tapdılar. Mən deyim, tez getməliyəm. Şimdi məni eşidir, eşidirsən. Okey, əlaqə deyəsən kəsildi. Amma maraqlıydı. Elnur imkan tapan kimi əlaqə saxlayıb bu maraqlı əhvalatın ardını danışar yəqin. Mənə bu tapdılar söhbəti çox maraqlı gəldi. Bu, Love Kubrick'ın Shining filminə oxşadı. Jack Nicholson qapını baltalayır. Ay, sağ ol. Ümid edirik ki, qardaşın aqibəti elə olmaz. Davam edirik bu manpası səhər şovsudur. Manpası səhər şovsu. Kim qulaq asırdı mı? Gəh biri öskürür, gəh biri şey demək istəyir. Nə əhvalını çorradılar, Uşaqlar, düzünü deyin, nə baş verir? Hiç yoxdur, hiç yoxdur. Narahat olun, hiç yoxdur. Narahat. Bir şey. Yəni onu demək istəyirəm ki, olarmı cənab prezident yeni il gecəsində, xalqa müraciətində bu qələbə, Şuşa xəbərin deməsin? Aydındır. Bu kanalın rəhbəri var. Sən ona müraciət elə. Mən bu kanalın rəhbəri deyiləm. Yəni, hələ ki, rəhbəri deyiləm. Mən rəhbər olsaydım, axıra kimi qudlasın. Nömrə də var, zəng eləyərdim, güman ki, məsələ həllini tapardı. Amma mən axı kanalın rəhbəri deyiləm. Fikirləriniz mənim xoşuma gəlir, amma mənə niyə belə arxayınsınız? Mən o maraqlıdır. Çünki bizim oxşar cəhətlərimiz çoxdur. Məsəl üçün, siz də üçdə, mən də üçdə qalıram. Aydındır. Heç mümkündür. Dedim axı, mümkündür. Amma mən etməyəcəm. Əziz, bu kanalın rəhbəri olmaq uğrunda gedən mübarizədə Balaş mənim birbaşa mənim rəqibimdir. İndi seçkilərə də 2 il qalıb. Fikirləş ki, mən bu məsələni həll eləsəm, yazılacaq onun adına. Mənə bu lazımdır. Niyə? Xeyr ola. Ona görə incimə. Amma yox. Siz məni çox məyus etdiniz. Mən sizi başqa cür təsəvvür edirdim, amma siz doğrudan da üçdəsiniz. Daş ürəkli, duyğusuz və dürəksiz. Əlvida. Xuda hafiz. Luba, bir dənə zəhmət olmasa bax gör Google-da dürəksiz nə deməkdir. Balaş müəllim burada. Balaş müəllim. Çay yox, istəmirəm sən. Balaş müəllim harada. Mənim ikinə yaxşı fikrim var. Onu bir dəfə göndərərəm sən. Yemək pişirir. Değerli yoldaşlar, yeni ilin sonu, yeni il. Üsalə xanım. Amma mən buradayım Murad müəllim. Bağışlayın, maskadan tanımadım sizi.
Salam. Kimi de dəhlizdə öskürəm? Bilirsiniz ha, pandemiya vaxtıdır. Nə eləmək lazımdır bilirsiniz. İşləyin. Nə edəcəyik? Təklif eləyirəm ki... Fikir verməyin, fikir verməyin. Buyurun Tural, sizdən başlayaq. Qurban kəsmək, qurban bayramı da öyle yeni ildir. İçki, efirdə içki içmək. Tural bəy, normal danışaq da. Hə, hə, göstər, göstər. Aha, üç söz. Aha, birincisi. Ürəyim. Sən. Sən. Aha, ikinci söz. Mikrofon. Səhnə. Oxuyursan. Aha. Televizor. Uşaqlar, balaca uşaqlar. Səhv uşaqlar, verişimizi deyirsən. Səhv uşaqlar. Yox, ikinci, birinci söz. Birinci səs. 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 Aha. Sən. Səs. Sənin səsin. Üçüncü söz. Uçursan. Qucaqlayır. Qucaqlayır. Konsert. Qucaqlaşıb konsertə gedək. Nə oldu? Göstərdiyini deyirəm də. Yox, Titanik deyəcəm. Titanik. Ha, Titanik. Leonardo DiCaprio. Gəmi. Aha. Batdı. Batır. Batıb. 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 Aha, batıb. Üçüncü söz. Aha, batıb. Sənin, səsin, batıb. Səsin batıb. Tural, bu qədər vaxtımız getdi. Yazardın da WhatsApp-dakı səsin batıb. Olmadı ki, Tural. Gəlin belə eləyək. Gedək öz otaqlarımıza. Oradan ümumi çatda hamımız yazaq. Təkliflər yazın. Sizdən təklif gözləyirəm. Yeni ildir. Keyfiyyətli bir iş ortaya qoymaq lazımdır. İşləmək lazımdır. Balaş bəy. Məllim. Kimdir? Salam Balaş bəy, mənəm Əziz. Bağışlayın, deyəsən narahat elədim. Yox, Əziz. Narahat eləmirsən. Xoş gördük. Xoş gününüzə gələk. Deyəsən, çəkilişə hazırlaşırsınız. Hı-hı. Nə lazım idi, Əziz? Deməli... Həmişə bunu eləmək istəmişəm. Hə, Balaş müəllim. Cəhbəyə yanıb kəndlərin birində qəribə bir hadisə baş verib. Kənd axsaqqalı İbrahim dayı müharibədən əvvəl komaya düşüb, müharibədən sonra ayılıb. Ürəyə xəstə deyə bu xəbəri ona birdən demək olmaz. Tədricən demək lazımdır. Ona görə də bütün kənd yığışıb, belə bir oyun oynayır, yəni bu bütün xəbəri ondan gizlədirlər. Haa, maraqlıdır. Yaxşı, biz nə edə bilərik? Dastrosun atvet. Yəni, kənd cəmatı adından xahiş edirik ki, İTV xəbərlərdə bu xəbərlər getməsin. Elə xəbər düzəldək ki, elə bir köhnə vaxtı. Olar elə. Yaxşı, efirə necə verək bunu? Efirə vermək ehtiyac yoxdur. Elə bircə o kişinin televizorunda geçsin, bəs eləyir. Amma bilmirəm, texniki bunu necə həll eləmək olar. Onda diqqət, qara qutu. Deməli, bu vasitə ilə videoya ancaq axsaqqalın televizorunda baxmaq olar. Təbii ki, televizor buna imkan verirsə. Diqqət, sual. Qara qutuda nədir? Məncə burada şey olmalıdır. Bura gedişir. Televizor bura gedişməz axı sən də. Gedişmək lazımdır ki, tez.
Alacağız, aparız da girmez doğru. Cevabı hazırdır. Bence kutuda flash karttı. Cevabınız aydındır. Dikkat, düzgün cevap. Bu vasitenin adı flash karttır. Yes! Təbrik edirəm. Mən indi xəbərlər departamentindən xahiş eləyərəm, sizə şərait yaradarlar. Çox sağ olun, Balaş müəllim. İcazə versəydiniz, mən özüm də birbaşa gedərdim o kəndə. Bu prosesdə yaxından iştirak edib, belə başçılıq eləyərdim. Sizdən yaxşı olmasın, mən də bacarıram. Əziz, lap yaxşı. Səni o kəndə ezam edərik. Əla. Bir dənə də xahişim olacaq sizdən. Buyur, əziz. Olarmı ki, cənab prezident yeni il gecəsi çıxışında Şuşanı deməsin? Aydındır. Cəbhə bölgəsində atəşkəs yenidən pozulub, ordumuzun cavab atəşi nəticəsində düşmən susturulub. Xatırladaq ki, 30 ilə yaxındır ki, ölkəmizin 20% torpaqları düşmən tapdağı altındadır. Sülh danışıqları isə öz bəhrəsini vermir. Buna xəbəri idi, başa düşmədim. Könə mətin vermisiniz? Fikrət! Bu nə mətindir, bu nə cümlələrdir? Xatırladırıq nədir? Ki, biz bilmirik ki, 20% torpaqlarımız işğal altındadır. Xatırladıq. Qalça nədir, hə? Nə məsələdir belə? Maşın yüzdürən yoxdur da, hamının maşını təmiz oldu indi. Xalça da yürüxdü, asaqqa. Yazılı bax ora. Bu da bir işdir də. Mən nə bilirdim, təhcə şəhərdə cəmaat xalça palazını o qədər yüzdürür. Nə oldu, rayonda da cəmaat özüyümür də xalça palazını? Bunlar da elə şəhərdən gəlirlər də. Hansısa mərkəzin xalçalarıdır. Biz ucuz yürüx deyib, ona görə bizə yuduzdururlar. Sən belə elə də. Sən hələ oraya yaz ki, o Alim Qasımov üstündə oxuduğu xalçanı da mən yuram. Gör onda nəqlətlərin olacaq, sənin. Onu da eləyərik. Onu da eləyərik. Amma elə danışdınız, asaq qal. Elə bir buralar sizin də, ha? Allah ağzından eşitsin. Darıxma, az qalıb. Onunla bir dənə köməklə bunu oraya ataq. Ehtiyac yoxdur, özüm götürərəm. Ne versen sen ha? Niye çıkarsan o şekil duvardan? Sen neten adamsın ha? O cür oğlan şekilini çıkarırsan duvardan. Ha? O torpaq... Sözüm kesme, sözüm kesme. O torpaq uğrunda, vətən uğrunda vuruşub. Ağaç, susuz, daşın üstünde yatır. Ama sen burada, içli yerde yatırdın. Ahsaqqal, ay dayı, bak. Dayı ne olsun sen, dayı ne olsun? Kanacaksız, elle danışın benimle. Sen öyle, sen kimlerin uzmatına bizim ucuna kalmışsın? Sifatına bak bunun. Sifatına bakan kimi? Elə bilirsən, döyüşdən qalsan, maşenliksən sən. Maşenlik, qorxaq. Ahsaqqal, şəkilə bak. Kör deyirəm, bakıram. Ha, bakıram, ha. Gördün? Ha. İndi mənə bak. Bu şəkildəki mənəm, mən. Bunu İbrahim kişiyə görə eləyirik. Xəbərin var da haqqı hesabdan. Ha, o... İbrahim kişi biləndən sonra təzdən yapışdıracaq yerinə. Bildin indi? Bu iş sənin qadan alım, hə? Sən nə qanacaqlı mərfətdə olan imişsən. Mən də səhərdən ağzıma gələn deyirəm. Halal olsun sənə. Sifətinə baxıram. Elə nur yağır, sifətinə. Nə qanacaqlı oğlansan sən, hə? Yaxşı, sən işində ol, yorulmayasan, mən getdim. Sağ ol, Asaqqa. Sağ ol. Sağ ol. Sağ salamat. Sağ ol. Ay, Asaqqa. Qəhrəmasın. Hamısını çıxarda bildin? Hə, çıxartdım hamısını. Bir dənə bu. Ağaməli kişinin oğlu Arifin şəkili qalıb, onu da çıxardım. Cəld olmaq lazım, cəld. Kişi görsə... Bir yaxdan bu kişi vardı, abi. Asaqqal başımı xarab elə.
Salam Aksakal. Hər üçün mü salam? Mən Əziz. Laf yaxşı. TV-də prodüser işləyirəm. Gəlmiş elə sizin kəndinizi seçək. Ağa, bu ağa mənim oğlu deyil. Onun şəkli burada nə inir? Yüksək bal toplayıb. Elə onu da seçəcəyik. Ari, ağa mənim oğlu. Ay kişi, siz nə danışırsınız? O bu məktəbdə oxuyan iki alanı sevinirdi ki, bir almayın. O qədər balını necə toplayıb? Siz deyirsiniz, yüksək bal toplayıb. Test verib, yəni test üsulunda belə qəribə şeylər olur. Boşa düşünəm, ya fərqlidir, test üsulu. Bax, bir suala cavab verə bilər, kin sualda bəxti gətirə bilər. Ya, o qədər balı necə toplayıb? Həyatdır da. Olur da arada belə şeylər. İstəyirsə, sual seçməyək. Yəni, biz necədir, həyat elə bir şeydir ki, 44 gün bundan qabaq başqa şey olur, 44 gündən sonra da başqa... Boşa düşünəm, ya 44 gün. Bir gün başqa cür olur, sonra başqa cür. Elə də deyirlər. Nə biləm, əş? Elə də olur, aqsaqqal. Əşi, bu kişi də deyirəm, gəzməyə vaxt atdı da. Vizibili çıxacaq, baxarsan indi. Sağ ol. Sən də sağ ol. Ay Allah, ay Allah, sağ ol, qurban olun. Ağdama gedirəyim, ağdama. Hüseyd lazım ağanın cəddaqı. Çatan kimi dizimi yerə qoyub. O kərizi suyundan nə tərisəcəmsə, ondan sonra qoy özündən deyən xanəndənin biri dursun qədənin qabağında. Oradan bir musiqi qoy görək. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım ta caman Qarabağ, Qarabağ can Qarabağ, ana yurdum. Bir dənə bu ritmimi də düzəldə bilsəm, qutardı getdiyə. Salam Aysen ağa. Salam, salam. Hələ belə köçürsən? Xəbərin yoxdur. Şey də, zat, nədir? Bizim uşaq şəhərdə oxuyur. Hə, gedir yolun yanına, deyirəm, biraz orada qalaq, sonra qayıdıb gələcəm. Hə, yaxşı yox. Günü gün olsun, adamı köçəsən. İnşallah, inşallah. Özlü bir dəfəlik. İnşallah. Başqan çağız. Ay olsan, haradan çıxdın? Sələ gedirdim belə. Bu türk bayrağını bura niyə asıblar? Türk əmlisi Azərbaycana gəlir ona görə. Nə yaxşı, nə yaxşı, nə yaxşı. Bəs, onlar Bakıya gəlirlər, düz deyil. Bəs bayrağı bura niyə asıblar? Bəyən bura gəlirlər. Nə yaxşı, əla, əla, əla. Yaxşı, məni onlarla tanış eləyərsən də, hə? Əlbəttə, elə əsas çağırmaqımızın səbəbi odur bura. Əla, əla, çox gecək, çox yaxşı. Yaxşı, mən gedim. Amma yadından çıxmasın, ha? Mütləq. Alo, Samir, sən türkçə danışa bilirsən? Evet. Həla, sən ünvan atacam, gəl ora. Nasıl yani, şimdi mi? Yaxşı, gizləmə. İbrahim dayı, tanış ol, Qalatasaray Futbol Klubunun üzvü. Laf yaxşı, mərhaba, hoş gəlmişsiniz. Təşəkkür ediyoruz, təşəkkür ediyoruz. Ben Murat Topal. Topal yani böyle topal yok da, aha, top al demektir yani. Laf yaxşı, laf yaxşı, laf yaxşı.
kendimiz hoşunuza gelir mi? Ne diyor? Değer bıçan hoşunuza gelir. Poo, kendiniz çok güzel Tova. Çok güzel kendiniz var, çok beğendim, mutlu oldum. Lap yakşı, lap yakşı, lap yakşı. Siz hansı mevkide oynuyorsunuz? Mevkide. Düz anladım, mevkide. Mevkide zaşitada. Zaşitada çok güçlü uglavoy kaldırıyorum. Zaşita? Yani kardeş özellikle danışır ki siz başa düşersiniz İbrahim da. Oo, rahat olun. Rusça niye? Biz bir milletik. Biz sizi nece lazımdı başa düşürük. Tabii ki, tabii ki. Emi, topu bize at da. Maç şimdi başlıyor. Şimdi bakın ben bu topu nasıl da tulluyorum, atıyorum, uzaklara gidiyorum. Top şimdi cehdi düz dağın başına, tepesine. Oradan da dığırlana, dığırlana düşecek, gelecek çocuklara, uşaklara. Ay Emi, ne oldu? Topu at da. Ne topu? Dırlanmış, bumerang olmuş, gelmiş. Onu şimdi uşaklara, çocuklara ötürülebiliyor musunuz? Şanlarda futbolcunu yormayın bana. Hey İbrahim dayı, bize eğer icazı versen işimiz var, gezerdi. Apı yakışık, dincelin. Bir daha hoş gelmişsiniz. Teşekkür ediyoruz. Ben gittim eve. Sağ ol. Teşekkür ediyoruz aksakal. Teşekkür ediyoruz. Ay öldüm iyi ben kardeş. Bu ne danışık idi danıştın? Nasıl yani? Beğenmediniz mi sizi? Cidden mi yaksa? Hadi ne ineyim ha? Bu boyda kardım var getirmişsem ya futbolsa futbolsu. Bu hayatından öyle natikçili ovdan gelipler keşke kenguru vurupları özde. Ya Azerbaycan'da kenguru var. Niye yok da? Çitesinde de balası var diye. Anasını ayrı pişiripler, balasını ayrı. Gel bak ha. Bu camat kar demir, yağış demir. Basa basa bakıyor burada. Ha, çörek burada değil. Özü de bir zavut. Bizce buranı ele geçirebilseydin. Ama bu Qarabağ söhbətin ne terdiyim bilmirəm de. Xəbərim var bu Çayçı Elnur radyo zəngidi. Bilirəm, içeride qarını qurur eləyiblər, eşitmeyim. Ama gerek bunu gedim İbrahim özüm deyəm. Ata, ayıb deyə, bəlkə lazımdır. Yer içində məşğul ol. Acından öyle seni benden sonra bu gelişle. Ben ağlıyorum dedi. Geri. İbrahim Merlim. Amerika'da gördün de ha. Trump seçilmedi. Aa. Yok haberim yoktu. Sen dur bana bir çay da getir. Ki sen televizora zaten da bakmırsan. İşte televizora herhalden bir bakarım. Benimki radyodur. Bu da harap olup. İşte böyle yakışıdır. Baş beynim biraz dinceler. Dur İbrahim Melim'e de bir çay getir. İyi o lazım da. İşte iç benim katırımı. Ha. Yakışı getir. Vay İbrahim Məllim, televizorun işləmir, radyon xarab. Ki sən qəzet zat doxmursan. Buyurun. Ay Səməndər, indi kim qəzet oxuyuram? Mən bütün məlumatları Facebook'dan oxuyuram. Onun da parolini yaddan çıxarmışam. Ay Səməndər, bu dağlardan bir xəbəri yoxdur. Hərdən bir atırdılar, indi nəşə bir xəbəri yoxdur. Atan oldu rəhmətli. Bunu bayaqdan demən də danışım da. Deməli ağsaqqal. Ha, nə deyirdin? İbrahim müəllim. Birdən eşitsən ki, Şuşa alınıb. Neyin yersən? Hə?
Ha bak ne iniyor? Semender Əmi. Ha bak ne iniyor? Çok sağ olun. Geyiniyorsun. Çok sağ olun. Ah. Hoş geldiniz. Gelen defa yine gelersin. Adamın bizim... yorulmak olmaz. Hakkım imkan ver bana çayım içim ay bana. Çayım o kadar içersiniz. Öz de bizim hesabımıza. Sağ olun. İbrahim Bey bana demedin. Ha sağ olun sen ne iniyorsun? Sağ olun. Sağ olun. Yakşı yok. Ay kız da ayıp oldu ya. Ya ama yaxşı elədir. Mənim ondan hiç hoşum gelmirdi. Ona göre dinmirdim. Elbette yaxşı elədik. Bir de ki ayıp zat olmadı. Esas sen sağlamlığındı. Həkimin dediklerini ne tez unuttun? Sənə yorulmak olmaz. Esas can sağlığındı. Ay kız da. Ama neyin edin? İti kovan kimi kovdu zeya onu. Halal düşsün. Sen Allah düzündür, sen nesi bilirsen? Neyi bilirim vay kızım? Ata, o dedi ne? İti kovan kimi. Ya, burada ne var ki? Dilimizde işlettiğimiz sözü de, burada təəccüblü ne var ki vay kızım? Elə biz de onu deyirik de, yani. Elə bilik soruşurduq. İç. Çayı soruşurdu. İç. İç. Həfqan. Salam. Nə var, nə yox, qardaş? Həsəməndərdir. Sənin qarşıdan gələn yeni il bayramın mübarək. Hə, nə vaxt gəlib çıxırsan? Hə, bütün kət səni gözləyirik. İnşallah, inşallah. Ay Əfqan, indi özün bilirsən də, atan komadan ayılan adamdır, ona bəzi şeyləri demək olmur. Amma qardaş, siz də məni başa düşün də, mən də iş başla maliyyəm axı. Ə, bugün sabah mənim oğlum qarşıda hansı pullarını oxumalıdır. Ə, mən bu moykanı, çayxananı xodlamalıyam axı. Salamatı bilirsən nədir, sən bu obyekti sat mənə, iş tamam olsun də, bəs salam. Ay dədən bu söhbətə nəyə qatırsan, çayxana sənin adına da axı. Ə, Səməndər, yemək hazır. Hə, nə olar, bilməsin deyirsən, bilməz. Deməlik, bilməz deyək, söhbət qalar ikimizin aramızda. Hə, deyirəm, gəlirəm də, gəlirəm. Hə, sən bir dənə hə de. Ha, deyirsən, notar üstü götürüm, gəlim, sənə də qol çək. Alqışat gəliyək, qutarsın, geçsin də. Hə, hə, nə deyirsən, konkret. Hay, sağ ol. Oğul sənə, oğul. Öpürəm, Əfqan sən, öpürəm, sağ ol, var ol. Görüşərik inşallah. Elə bil dünyanın axırıdır. Nə olub ki, ata? Heç. Neçə gündür bu dağlardan ateş sesi gəlmir. Deyəsən, koronavirusdan qırılıb qurtarıblar. Müsibət deyir, müsibət deyir bu kişi. Görsən də, atmırlar deyə fikir eləyir. Ha, belə gəlin olan düşmənə ehtiyacı var. Elmənlər atmır. Ama sağ olsun, baldızın bir günde ateşkes elan eləmiş. Az, sen kimi gelin olan bir günde silah elinden yere koymaz. Yazık kardeşim, bacı sözsün. Ay kızlar, sestirin. Seni alan günden gün görmüyor be oğlan. Attılar, attılar. Alçaklar yine attılar. Elə at avtomat səsini oxşar. Mən ağaram atıram deyə. Ay, yeni dənə baxdılar çox aşkı, qaldı. Alaram, alaram lan. Hə, də bu aldı, gəl görüm. O Əziz. Ha, o Əziz. Ha, yekələrdən var atın. At, at. Hamsına atıram ha. Gəl də, gəl. Amma elə bizi yandırma. Hə, yavaş ol, yavaş ol. Ax bir, ax bir, gəl bura. Hə, duxum var özündə. Gəl görüm, gəl görüm. Aa! Ay, ne diyorsun sen? Apanam sürpürem, görmüşsün fişenci atıram. Ay, Ermeniler fişenci atır, reddolun. Ay, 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 ay,
ha maşın yuyan. Görmüşsen ne kadar maşın var. Biraz elini yak ol, çok maşın yola saldı. Hele teker kararlıydı. Bu yağışlı patıklı havada tekeri neye karaldırsan? Elini yak ol biraz. Elini. Buradan yemeğe mi ağzıma girersen? Gel bu pihme paratına gir güzel. O avaraları da kaldır oradan. Gelin ki bir lira çayını içeyip 10 saat oturup gözlemesinler. Geri. Vay, vay, vay. İbrahim Erli. Açık hoş geldik. Ne var ne yok? Açık, bu ne ses köydü? Ne olup burada? Ne baş verir? Sen burada ne iniyorsun? Açık, gel eyleş. Başa salım, hiç sormayayım. Açık, gel eyleş. Ne diyelim? Gel buraya göreyim. İbrahim Erli, buraya ne istiyor? Çay, su, kofi. Açık, eşinden lazım değil. De görüm ne olur. Hiç sormayayım İbrahim Erli. Ürək dərmanlarını götürmüşsən. Oh, mənim ürəyimi üzmədi. De görüm, nə olub? Əfqanəs olub. Yox, Əfqana heç olmayıb. Əfqan top kimidir. Bax, gəl düzü danışaq İbrahim müəllim. Biz sənlə nətər danışmışdıq. Bu obyekti mənə nə vaxt verməliydin? Qarabağ alınsa, düzdür? Sən canını həyəcanlama. Birdən ürəyin tutub eləyər, peşmançılıq olar. Ay kişi, mənim ürəyim sənin ürəyindən daha sağlamdır. Haran salmışıq, ha? İbrahim müəllim, gözlərin aydın olsun. Sən komada olanda bütün Qarabağı almışıq. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Ağdam, Laçı, Kəlbəcər, hamısı bizdədir. Şuşanı da almışıq, sənin Şuşanı. Sən komadan ayılanda həkim gelir. Şefkan sağ salamat diye biz onunla fəhr eləyirik. Yolun gözlülük, bir sabah gələcək. Sən hələ mənə muştuluq verməlisən ki, bu xəbəri sənə mən dedim. Aparardım da səni. Bir get bak gör, yıxılıb eləyər orada. Geri. Sən nə durub bağır səni, hələn dişini gör də. Bunu duruşuna bak, qovacaq mən səni buradan. Uşaqlar, aşağı. Səməndə hər şeyi İbrahim kişiyə danışdı. Təş-təş-təyə baxırsınız. Bunu kimsə deməliydi, mən də dedim də İbrahim müəllimə. Gülünü atmışam mən o kişiyə. O satıb mən də almışam, nə eləmişəm? Hara gedirsiniz? Bax, siz getdiniz, mən batdım, qisməti verən Allah, deyək çörəyə Allah verir. Bax! İbrahim müəllim istəyən çıxıb lan. Vay, dersin bunlar laf geçerledi ya. Bunlar... Neden sen de gidiyorsun ha? Git bana git, sen artırmıştım. Onsuz da seni kovacaktım. Bayağı burada gelirdin ha burada, müdür kime aparırdın ha özünü burada.
fikir vermir, ama ben eminim ki o kardeşiyle söhbətləşmək deyilir. Deysen ancak biz onu skamyada tək görürük. İbrahim kişi ise rəhmətli kardeşini görür. Ondan söhbət edir, Şuşadan, Çıdır düzündən. İndi İsmail kişinin ruhu azaddır. İndi artık Şuşaya qayıdıb rahat uyuya bilər. Səbirli ol da hayata, səbirli ol. ...2020-ci il tarixdə bizim şanlı qələbəmiz ili kimi qalacaqdır. 44 gün ərzində Azərbaycan Ermənistanı məğlub edərək öz torpaqlarını işğaldan azad etmişdir. Bu qələbə Azərbaycan xalqının yaddaşında əbədi yaşayacaqdır. Bu tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Bütün təzyiqlərə rəğmən biz istədiyimizə nail ola bilmişik. Düşməni torpaqlarımızdan qovmuşuq. 44 gün ərzində Azərbaycan ordusu, Ermənistan ordusunu darmadağın etdi. Bizim qəhrəman əskər və zabitlərimiz Azərbaycanın gücünü göstərdi. Düşməni məhv etdik. Düşmən ağ bayraq qaldırdı. Düşmən diz çökdü. Qədim Azərbaycan şəhəri, hamımız üçün doğma olan Şuşanı azad edəndən sonra və ondan sonra bir çox kəndləri azad edəndən sonra düşmən tam təslim oldu. Azərbaycan Ermənistanı məğlub etdi. Biz bütün şəhərlərimizi bərpa edəcəyik, kəndlərimizi bərpa edəcəyik, cənnət yaradacağıq Qarabağ bölgəsində. Bizim xalqımız buna layiqdir. Bütün Azərbaycan xalqını böyük zəfər münasibəti ilə təbrik edirəm. Və istərdim ki, yeni il ərəfəsində biz hamımız birlikdə bizi qələbəyə aparan şuarı deyək. Qarabağ Azərbaycandır. Hamınızı təbrik edirəm. Ata.
Gözün aydın olsun Ata. Gözün aydın olsun Ata. İlahi. İlahi sen bu serkerdeni halkımıza çok görme. Bu habere düzgünse... ...çok arsız üreysin. Kişinin danıştıklarına bakın. Gör sizde neler danışır. Efkan. Şeyin ne vakit edecek? Tezliğine ata. Lap tezliğine. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyâke nabdu ve iyâke nesteyn. اهدنا صراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين يا رب العالمين اللهم صل على محمد وعلى آله الله رحمته الله رحمته الله yaxşı düzəltdirmisən Əminin şəkli də oxşayır Mənimkini də belə düzəltdirərsən. Yaxşı dad. Kişi, qurtla qiyamətə qalmayacaq. Mən də bir gün bu dünyadan köçüb gedəcəyim. İbrahim, qadan alım sənə. Sən çox qəfil xəbər eşidib ölmədin, ha? Bundan sonra daha çətin öləsən. Səndən sonra, həmə oğlu, səndən sonra. Yaxşı. Nə qədər ki, hava qaralmayıb getməyə batılır. Gedək, obyekti açıq. Şuşada ilk obyekt. Altı moyka, üstü çayxana. Şiçim əmə oğlu, dediyini elədim də. Yaxşı kişilər, yığışdıran zarifatı, maskaları taxan. Baş üstə, baş üstə. Gedin. Yeah, bro, try a lot of shit.